var dövləti doğru şəkildə sərf etmək. İmam Hüseyn əleyhissalam belə buyurur. Əgər var dövlətin sənə faydası yoxdursa, deməli özünü var dövlət yolunda sərf etmisən. Onu özündən sonra üçün saxlama. Belə etsən, var dövləti başqası üçün yığmış olarsan. Halbuki, bu var dövlətə cavabdeh sənsən və hesabını da sən verəcəksən. Bil ki, sən var dövlət üçün qalıcı olmadığın kimi, var dövlət də sənə vəfa etməz. Elə isə, var dövlət səni yeməmişdən əvvəl, sən ölüb malın başqalarına qalmadan, sən onu ye.